Hər vaxtınız xeyir, hörmətli izləyicilər. Hər biri salamlayıram. Bugün Azərbaycan tarixinin ən şərəfli səhifələrindən biri olan 20 yanvar qəhrəmanlıq. 20 yanvar qəhrəmanlıq səhifəsinin il dönümüdür. Və çox təəssüflər olsun ki, sosial şəbəkədə 20 yanvar hadisəsinə hüzün günü kimi qeyd edirlər. Çünki onlar bu vətən üçün, bu dövlət üçün heç bir şey görmürlər. Və şəhid qanı hesabına dövlətimiz qurulub və qurulan dövlətin imtiyazlarından istifadə edirlər. Yeraltı və yerüstü sərvətlərindən istifadə edirlər. Ona görə də onlar 20 yanvar hadisəsinə heç bir real siyasi qiymət verə bilməzlər. Bilirsiniz ki, 20 yanvar hadisəsi ilk dəfə siyasi qiyməti məhz Azərbaycan Respublikasının 3-cü prezidenti Heydər Əliyev verib və nə qədər qəribə də olsa biz bu faciənin 31 mart günü də 1918-ci ildə də yaşamışdıq. O dövrdə bilirsiniz ki, çarizm rejimi 1805-ci il Kürəkçay müqaviləsi ilə, 1813-cü il Gürcüstan müqaviləsi ilə, 1828-ci il Türkmənçay müqaviləsi ilə Azərbaycanı işğal elədi. Nəinki Azərbaycanı işğal elədi və Azərbaycan ərazisində qanunsuz şəkildə Qacariya Azərbaycan dövlətinin ərazisindən şimal sərhədlərimizə köçürdülər və Türkmənçay müqaviləsinə görə Azərbaycanın işğal olunmuş Qarabağ xanlığı, İrəvan xanlığı və Naxçıvan xanlığı ərazisinə ermənilər köçürüldü. Ruslar bunu nəyə görə edirdilər? Rusiya ona görə edirdi ki, öz işğalçı siyasətini müəyyən dərəcədə təminat altına salsın, hüquqiləşdirsin. Və bunu ermənilərin əli ilə onu görə edirdi ki, bütün dünya istimaiyyəti Rusiyanın işğalçı bir dövlət olduğunu dünyaya çatdırılmasın. Və illərdir Azərbaycanda 70 illik müstəmləkə şəraitində yaşayan, SSR pasportunu daşıyan, Komünist Partiyası nomenklaturasında yetişən və Komünist Partiyasına mənsub insanlar bu həqiqətləri bizim xalqımızdan gizlətməyə çalışırlar. Mart soyqırımı məhz Azərbaycan müstəqillik tarixində bir mərhələ idi. 31 mart soyqırımı olmasaydı, 28 may istiqlal bəyanaməsi ola bilməzdi. 20 yanvar faciəsi olmasaydı, 20 yanvar qəhrəmanlığı olmasaydı, 18 oktyabr 91-ci il müstəqillik haqqında konstitusiya aktı imzalana bilməzdi. Nə qədər qəribə də olsa, biz bu tarixi unutmamalıyıq. Amma bizə bu tarixi unutturmaq istəyənlər var və bu tarixi unutturmaq istəyənlər başa düşsünlər, dərk eləsinlər ki, biz bu tarixi insanlara çatdıracaq və 20 yanvar günü Neftçalada, Lənkəranda baş qaldırmışdı. Mart soyqırımı zamanı isə Zəngəzur, Qarabağ, Naxçıvan, Salyan, Qubax, Xaçmaz və Şamaxı ərazilərində baş tutmuşdu. Motiv eyni idi. Motiv Azərbaycan xalqını qorxutmaq və Azərbaycan xalqının müstəqillik arzularını, dövlətçilik arzularını son qoymaq. Lakin buna nail ola bilmədi və vaxt gələcək ki, Rusiya Federasiyasında yaşayan, işğal olunan türk xalqları da Azərbaycanın taleyini yaşayacaq və Azərbaycan kimi öz dövlət müstəqilliyini bərpa eləyəcək. Çox təəssüflər olsun ki, bugün Qazaxıstanda baş verən hadisələr də göstərdi ki, bu işğal siyasəti təkcə Ukraynada, Gürcüstanda, Moldovanın ərazilərində baş vermir. Təkcə Azərbaycanın Dağlıq Qarabağ ərazisində baş vermir.
Bugün Xankəndi, Xocalı, Xocavənd, Əsgəran, Ağdərə ərazisinin işğal olunmasını unutturmağa çalışırlar. Tarixdən silməyə çalışırlar. Ancaq bu tarixi silə bilməzsiniz. Əgər silirsinizsə, deməli o ərazilər Azərbaycan ərazisi saymırsınız. Və saymırsınızsa, siz bu ölkəyə necə bu ölkədə rahat gəzib Azərbaycan bayrağı altında yaşaya bilərsiniz? Yəni, o insanları ümumiyyətlə mən görməyə gözüm yoxdur və o insanlara ümumiyyətlə bədbəx və yazıq, cahil bir insanlar kimi görürəm. Ona görə onlardan uzaq qaçmağa çalışıram. Onlar bu cəmiyyətə ziyan verən parazitlərə bənzəyir. Ona görə də 28 aprili tərənnüm eləyənlər başa düşsünlər ki, biz heç bir zaman tariximizi unutmayacaq. Diqqətinizə görə çox sağ olun. Sağ olun, atamız var olsun. Başınız sağ olsun.